Salam dəyərli dostlar, izləyicilər. Az öncə mən Cəlilabad rayonunda deyiləm hal-hazırda. Az öncə uşaqlar, dostlar zəng vurdu ki, Əfqan Cəlilabadın mərkəzi xəstəxanasında əməliyyat zamanı, kesəriyyə əməliyyatı zamanı bir ana dünyasını dəyişmiş. Demək, həkim deyirlər, həkim təzə gəlib. İndi nə qədər təzədir onu bilmirəm, təzə həkimdir, adı Əfqan dedilər, bilmirəm, belə dedilər. Demək, keysəri əməliyyatı zamanı hansısa orqana, iç orqanların birinə hansısa toxunmuş və nəticədə qanaxmadan ana dünyasını dəyişmiş. Deməli, həkim, baş həkim İlham Əliyev qaçıb gizlənib. Dünən 2 gündür orada həkim falan yoxdur. Bunların vicdansızlığına bir baxın. Deməli, ana dünyasını dəyişdi, öldü. Mən üzümü tuturam oranın rəhbərliyinə, baş həkimə, müavinlərə falanlara ki, ya sizin evladınız ölsə nə edərsiniz? Demək, insanların evladı öldü. Sizin məsuliyyətsizinizdən, səhlənkarlığınızdan, sizin vicdansızlığınızdan, alçaqlığınızdan ana dünyasını dəyişdi. Bu da hansısa bir insanın, bir kişinin qızı, bir nə bilim, həyat yoldaşı filandır da, belə deyək. İlham baş həkim qaçıb gizlənib. Ay İlham, sən saxta pensiya düzəldəndə 4000-5000 alanda komissiya vaxtı heç qaçıb gizlənmirdin. Sən məndə faktlar da var əlimdə. Nə qədər sən saxta pensiyalar düzəltmirsən? Sənin başın qarışıb ancaq saxta pensiya düzəltmək. 4000-5000 alırsan, bəs sənin evladın yoxdur. Mən heç bir ailəsinə işinə qarışmam, evladlara toxunmaq istəmirəm. Amma vicdanın olsun, qeyrətiniz olsun. Ver məhkəməyə bacarırsan. Onsuz da siz qabaqdan gəlmişdi, oğru elə qışqırdı, doğrunu rəportladı kimi. Alçaqlıq, şərəfsizlik, vicdansızlıq eləyənsiz. Ancaq cəmaatın uşağını öldürün, evladını öldürün, sonra da məhkəmə verin hansısa bir jurnalist filana. Yaxud da ki kimisə. Adamın qeyrəti, vicdan namusu, şərəfi olaraq axmaq adamlar. Sən cəmatın uşağını öldür, qaç 3 gün gizlən, yuxarında pulun ver, yuxarıdan razılıq al. İndi bəziləridir ki, sənin arxanda Kərəm Həsənov durub, amma bir-iki nəfər məlumat verdi ki, sizin həmkəndliniz Əli Abdullayevdir, nə bilim kimdir, Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirinin birinci müavini. Əli Abdullayev də nə bilim kimdir? Quldurlara başçılıq eləyənlər, quldurların himayə götürənlər, zalimları, qəssəbləri himayə götürənlər. Belə olmaz axı. İndi 2-3 gün 5-in gizləndiniz, sağda solda qaçdınız, ondan sonra gedin, sən oğlun 200 minli, 150 minli maşında Qalinvagen də gəlsin, sən Range Rover də gəz, obursa onda, obursa bunda gəlsin, sən cəmatın uşağını götür, əməliyyat elə bilmirsən, öldür. Şərəfiniz, vicdanınız, qeyrətiniz olsun. Bir tərəfdən o öldürür, bir tərəfdən penitensiyar işgəncə verir, həbsxanada ölür, bir tərəfdən aclıqdan ölür, bir tərəfdən ondan ölür, bir tərəfdən həkim öldürsün. Belə vicdansız alçaqlıq olmaz axı. Sən oturursan otağında, ailə üzvlərinə saxta pensiya düzəldirsən, 4000-5000 pensiyanı düzəldirsən, dərmanları satırsan, nə bilim, əməliyyatların hamısını pulləyirsən, dərsini təpəlsən, heç hamısı əməliyyatı düzgün elədi orada. Toxunmuşsunuz nə orqanlar, nə eləmişsiniz iç qanaxmadan, adam dünyasını dəyişmir, ölüb, vəfat eləyib. Nə kövrə, 3 gün qaç gizləm, 4 gün ara sakitləşəndən sonra səzdən gəlib oturarsan, onda saxta pensiya, 10000-5000 alıb saxta pensiya düzəldirsən. Tüpürümsün vicdanınıza, tüpürümsün qeyrətinizə, tüpürümsün insanlığınıza, mənəviyyatınıza, tüpürümsün dünyaya gətirənlərə, valideynlərə. Adam qatmaq istəməz, amma səni kimi quldura, caniyə, cinayətkərə bununla söz demək olmaz. Adam böyüklər həmişə demiş, müqəddəsdir, təmizdir. Amma böyük süt verəndə, əkəndə, nə bilim, nə eləyəndə, görür kimi dünyaya gətirir də bu. Belə vicdansızlıq, belə alçaqlıq olmaz axı. Ölən də kimi, hansı anadır, nə olsun? Öldürdü, zatdınız bir tərəfə, 3 gün qaçın gizlənin orada, burada, öldü, bitdi. Gəlin sonra oturun 100 minli maşında, başlayın cəmatın qanun içməyə, pulların qazanmağa. Saxta pensiyalar düzəldir, dərmanları satın, əməliyyatları pulsuz eləyir. Şərəfsizlər, vicdansızlar, qeyrətsizlər, alçaqlar. Nə oldu, elə ölkə başdan başa alçaqlarla, vicdansızlarla dolu olacaq, elə oturacaq hamısı kresloda. Belə bir şey olmaz axı. Adamın vicdanı olar bir, nə olsun, Azərbaycanlısan da səndə. Belə bir şey olmaz axı. Yekə kişisiz, adamsız əsiz. Elə haçana qədər bu məmurlardan, baş həkimlərdən, nə bilim, olunan bundan elə bəd xəbər, loq xəbər gələcək. Onu öldürdü, bunu yedi, bunu taladı, bunu çapdı, bunu nə elədi. Belə şey olmaz axı. Vicdansızlığı yığışdırın. Səni orada oturtdurub, himayələn, şərəfsizdə axı günah. Kim səni oturtdurub orada, kim səni arxında durub. Pulun yuxarı ver, aşağı ver, ona ver, buna ver, bu xal oğludur, bu əm oğludur. Elə bir şey olmaz axı. Verin məhkəməyə, şərəfsizlər, quldurlar, alçaqlar. Verin məhkəməyə, tutdurun.
Məni də 5 nəfərsə tuturun canınız incəlsin. Axmaqlar. Üzümü ikinci dəfə də öz xalqımıza, öz insanlarımıza əcəb edirlər bizə. Yaxşı edirlər. Heç mən gəlir qapımızı döyülər, ondan sonra kişiliyə gələr, vicdana gələr. Ondan sonra başlayaq haqqı salıb tələb eləmək nəysə. Güclə evlad böyük, gid apar ver. Orada şəhid olsun, buradakı qadınlar gəlib burada doğumda ölsün, oradakı orada ölsün, buradakı sonra durub deyək ki, evladımız öləndə başlayaq haqqı salmağa. Qapımız döyülən məsələsi kimi. Nə bilim valla, günah bizdədir, məndədir, mən alçağam, mən vicdansızam, mən öz evimdəkilə qarşı vicdansız edirəm. Evladımı verdim, doğumda öldü, şəhid olurdu, vicdansız valideynəm də demək mən. Demək, məmur yox, vicdansız, şərəfsiz mənəm. Qorxumdan başımı salmışam, cibimə qoymuşam, danışanda kişilikdən danışıram, heç kimdən deyəndə deyirəm, Allahdan başqa heç kimdən qorxmuram, mən beləyəm, mən eləyəm, yalandan böyə verdim, özümə ağıllı kişi hesab eləməklə deyir. Haçanda da başımı salacam mən. Bizi bilir edirəsində, gizlənəcəm mən. Qapım da öləndə, evindəkilər öləndə, həvçü olanda yalandan bir gün haki salacam, qışqıracam, bağıracam, ondan da bitdi, getdi. Nə qədər ki, baş həkim İlham Əliyev kimi Cəlilabadın mərkəz xəstəxanasında İlham Əliyev kimlər oturub orada, göz ancaq pensiyadadır, oğlu 100 minli maşında, özü 150 minli maşında gəzir, əcəb eləyir, yaxşı deyilir. Günah biz yaltaqlardadır, günah biz susanlardadır. Günah bizdədir. Onlarda heç bir günah yoxdur. Məcburən bizdən almırlar, məcburən bizdən tələb eləmirlər ki, canımı çıxsın verməyək. Siz də incitdim, siz də biraz əsəbləşdim, üzr istəyirəm. Əgər sizə qarşı dinləyirsiniz, baxırsınız, əgər bir əsəbləşdimsə, bir kobud söz ağzından çıxdısa, sizlərdən üzr istəyirəm mən. Üzr istəyirəm sizlərdən ki, yəni, ola bilsin əsəbləşdim. Adama dəyir. Evlad böyüdür, 25-30 yaşına. Gətir doğum şöbəsində hansısa bir alçağın quldurunu, savadsızını öldürsün. Kim olsa dəyər. Göndər, geçsin, şəhid olsun. Halbuki onun atasını da, anasını da təhqir eləsinlər, şəhid ailəsinin 11-mini də verməsinlər. Bu tərəfdən də hərbi xidmətdə olmayanlar, nə bilim, milyonlarla cibində pul xərcləyirlər sağa sola. Öləndən mən öləcəm, ancaq burada mənə uşaq pulu vermirlər. Necə böyük edirəm, xəbərləri yoxdur. 18 yaş olan kimi aparırlar, əlimini alıb aparırlar, şəhid eləyir, öldürürlər. Orada Qarabağda, müharibə bölgəsində öldürürlər. 11 minim də vermirlər, deyirlər ki, əcəb oldu, yaxşı oldu, öldü. Amma bu torpaq, buradan bir qarcı mən torpaq ala bilməyim. İstəyəndə 10 min, 15 min, 20 min pul istəsinlər məndən. Amma özləri, bütün obyektləri, Əlim Ağıyev kimi, filan kimi, neçə vaxtı çəkib atıram, ictimailəşir. Onlar kimi bütün hər tərəfi zəbd eləsinlər. Amma mən evlad böyükdən də dedim ki, uşaq pulu vermirlər, dirəşirik də vermirlər, düz deyirlər. Mənim kimi qorxaq heç onu verməsini yaxşıdır. Onsuz da əlimdən gələcək. Uşaq pulusuz mən onu böyükdürəm, min bir əziyyətin evində və 18 yaş olan kimi al əlindən apar, şəhid elə, gətir 11 minimi də vermə. Sabah bir gün mən gəyib oradan-buradan icra hükumətdə nəsə tələb eləyəndə söysünlər, mənə təhqir edib qovsunlar da. Amma məmur ailəsi, balaları, məmurlar 100 yerdə apartmanlar, villalar, obyektlər tiksinlər, yaxşı deyil, əcəb eləyirlər də. Düz eləyirlər. Məni kimi qorxaq, yaltaq, namərd, nə bilmirəm. Məni adama ilə düz deyirlər. Bir tərəfdən də apar Cəlilabadın mərkəz xəstəxanasında, doğum şöbəsində səhv əməliyyatı ilə keser əməliyyatı zamanı səhvində və nə eləsə qanaxmadan ana dünyasını dəyişsin. Nə bilim, yaxşı edirlər biz, ancaq bir kəlmə bilirlər. Etirazı olan varsa edirsin, məni kimi vətəndaşa, mənə yaxşı edirlər, nə eləyirlərsə. Yenə də çox sağ olun diqqətinizə görə. Bu ölkənin problemləri, vətəndaşın dərdi, bəlası, zorakılıq, zülüm bitmir ki, bitmir. 26 ildir davam edir, nə qədər susuq elə ömür boyu davam edəcək. Bir daha təşəkkür edin diqqətinizə görə. Əgər kobudluq etdimsə, dilimdən əsəbləşib bir, nə bilim, nə hansısa bir xoşa gəlməz bir söz çıxsa, yenə siz izləyicilərdən üzr istəyirəm. Çox sağ olun, təşəkkür edirəm yenə də.